Elə övladlığa götürənlərin və ya bu niyyətdə olanların ürəyincə olacaq bir xəbərimiz var. Son ayların və son günlərin ən çox müzakirə edilən məsələsi uşaq pullarının bərpası. Elə yeri gəlmişkən, Milli Məclisin komitə sədri Siyavuş Novruzov Facebook hesabında bu məsələyə münasibət bildirib və komitə sədri deyib ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə birgə müzakirələr aparılır. Çalışırıq ki, uşaq pulu ilə bağlı elə bir forma müəyyənləşdirək ki, balacaların tələbatları qarşılansın, ailələrin maddi yükü azalsın. Bəs 13 il əvvəl uşaq pulunun sərfəli olmaması, çox aşağı olması səbəbindən ləğv edilən mexanizm yenidən bərpa oluna bilərmi? Mövzunu əməkdaşlarımız araşdırıblar. Son aylarda ölkədə uşaqlar üçün verilən müavinətin bərpa olunacağı ilə bağlı məsələ tez-tez gündəmə gəlir. El arasında uşaq pulu adlanan müavinətin bərpası ilə bağlı təşəbbüsü insanlar maraqla qarşılayıblar. Qeyd edək ki, 2006-cı il iyunun 1-dən Azərbaycanda uşaq pulu verilmir. Həmin dövrdə bu qərar uşaqlar üçün verilən pulun məbləğinin az olması ilə əsaslandırılıb və dövlətin ünvanlı sosial yardıma üstünlük verdiyi açıqlanıb. Müstəqil ekspert Sahib Məmmədov bildirir ki, uşaq pulunun bərpası indiyədək bir neçə dəfə gündəmə gətirilsə də, ünvanlı sosial yardım vətəndaşlar üçün daha sərfəlidir. Ucudan tutma hamıya, milyonları qazanan biznesmenin, heç bir ehtiyacı olmayan uşağın da, uşağa da pul, aylıq pulun verilməsini tərəfdar edirəm. Mən heç biləm, ünvanlı olmalıdır və bu təminatsız ailələrə yönəlməlidir. Baxırlar ki, adam başına respublika üzrə müəyyən olmuş minimal ehtiyac meyarından aşağıdır bunların gəlirləri. O fərqi ödəyirlər də. Adətən uşaq pulu kimi mexanizmlər demoqrafik problemlərin yaşandığı ölkələrdə tətbiq olunur. Məsələn, Rusiyada demoqrafik vəziyyət kritik səviyyədədir. Ölüm doğuşu üstələdiyindən dövlət buna getməyə məcbur oldu. Azərbaycanda isə son 15 ildə əhali sayı 1,7 milyon nəfər artaraq 10 milyonu ötüb. Təkcə bu ilin 6 ayı ərzində ölkədə yeni doğulmuş körpələrin sayı 66.687 nəfər olub. Yetkinlik yaşına çatmayan uşaqların sayı isə 2 milyon 700 min nəfərdir. Ekspertlərin sözlərinə görə Azərbaycanda sosial müavinətlərin verilməsində uşaqlara dair məsələlər diqqətdə saxlanılır və dövlət ünvanlılıq prinsipini əsas götürür. Belə olan halda indiki sistemi ləğv edib uşaq pulu mexanizminə qayıtmaq arzu olunan effekti verəcəkmi? Mən inanırım ki, bu olsa ailələr daha çox itirəcək, nəinki indiki mexanizmdə. Yəni, onda indiki halda uşaq olmayan ailələr də ünvanlı yardım ala bilir. Ünvanlı sosial yardımla yanaşı az təminatlı ailələrin sosial rifahının gücləndirilməsi üçün ölkədə özünü məşğulluq proqramı da tətbiq olunur. Ekspertlər bildirirlər ki, bu proqram da öz müsbət effektini verməkdədir. Bu trendin növbəti dövrlərdə də davam edəcəyi müşahidə olunur, çünki özünü məşğulluq proqramının əhatə dairəsi genişlənir. Bu insanların hansı ki proqramdan yararlanıblar, ünvanlı sosial yardıma çıxışını məhdudlaşdırır. Çünki o imkandan istifadə edən artıq ünvanlı sosial yardım ala bilməyəcəkdir. Proqram özü dəstəklənən proqramdır və dünya səviyyəsində də son dövrlərdə daha geniş şəkildə tətbiq olunur və mən özüm də özünü məşğulluq proqramını dəstəkləyirəm, çünki burada maliyyə asılılığı olmur. Azərbaycanda insanların sosial təminatını yüksəldən bu cür proqramların yetərincə olduğunu deyən ekspertlər bu il ərzində minimum əmək haqqının və minimum pensiyanın məbləğinin kəskin artırıldığını da xatırladılar. Onların sözlərinə görə bu proqramlar əhalinin maddi rifahının artırılmasına hesablanıb və dövlətin problemləri köklü sürətdə həll etmək əzmini göstərir. Yəni, prioritet vəzifə insan kapitalının inkişaf etdirilməsidir. Mütəxəssislər azyaşlılarla bağlı yeni təşəbbüsün daha çox xəstə uşaqlara yönəldilməsini vacib sayırlar. Yüzlərlə, minlərlə uşaqlar var ki, serebral iflicli, autizm xəstəliyi, Down sindromludur və yaxud başqa xəstəliklərlə. Bunlarla bağlı reabilitasiya sistemi, günərzi mərkəzləri və s. bunların yaradılması, bunlara həyat vərdişlərinin öyrədilməsi nə yönələn layihələr daha çox vacibdir. Uşaqlar fiziki baxımdan və mənəvi baxımdan sağlam böyüməlidir. Mütəxəssislər bildirirlər ki, uşaq pulunun verilməsi təşəbbüsü, yeni mexanizmin hazırlanması, qanunlarda köklü dəyişiklik edilməsi şəraitində mümkün ola bilər. Bu isə indiki halda real görünmür. Təkliflər müzakirə olunarkən ailələrin sosial müdafiəsində hansı proqramların daha çox faydalı ola biləcəyi təhlil olunmalı və təbii ki, maliyyə yükü mütləq nəzərə alınmalıdır. Simnarə Həmidqızı, Rahim Mustafa, Evroyal Muğanoğlu, Ayrıb Xəbər.